Avropa İttifaqının xarici və təhlükəsizlik məsələləri üzrə Ali nümayəndəsi Josep Borrell Dağlı Qarabağda hərbi fəaliyyətlərin dayandırılmasını alqışlayıb. Ali nümayəndə bu barədə bəyanat verib. Dağlıq Qarabağda və onun ətrafında hərbi əməliyyatların dayandırılmasını alqışlayıram. Bazar ertəsi Rusiyanın vasitəçiliyi ilə Azərbaycan və Ermənistan arasında razılaşdırılmış atəşkəs artıq insan tələfatının qarşısını almağa kömək edəcək. Ümid edirəm ki, bu münaqişənin hər tərəfli həlli yolunda ilk addımdır deyə Borrellin bəyanatında bildirilib. İttifaq rəsmisi bəyanatında qeyd edib ki, artıq danışıqlarda istənilən nizamlanmanın davamlı olmasını təmin etmək lazımdır. Avropa İttifaqı ATƏT-in Minsk qrupu həmsədrlərinin təsdiq etdiyi formatı dəstəkləməyə davam edir. Bu səylərə və bütün Cənubi Qafqaz bölgəsinin dinc və firavan inkişafı üçün razılaşmaların həyata keçirilməsinə töhfə verməyə hazırdır. Nərmin Aydınqızı, Baku TV.